Assalamualaikum hörmətli dostlar, Salay Qəsbəsində yeni bir Həyat Evi ilə qarşınızdayım. Həyat Evi ilə tanış oluruq, məhliyə baxa bilərsiniz, hər tərəfi yaşayışdır. Həyat Evinə daxil oluruq. Burada su sayğacı var, qoyulub. Xahiş edirəm ki, hörmətli yoldaşlar, kanala abunə olun, videoları bəyənin ki, yeni videolar gəlsin. Həyatı çox genişdir. Belə baxa bilərsiniz. 5 daşın üstündə kürsülüdür. Ev özü 16'lık armatunla beton kəmər tökülərək dikilib. Evlə tanış oluruq. Baxa bilərsiniz. Evin arasında da, yəni görə bilərsiniz, aralıdır. Yəni ev bitişi deyildi. Buna baxın, baxa bilərsiniz. Bu həyətidir. Həyətinə maşın rahatlığıyla girir. Padvala baxaq. Padvala baxa bilərsiniz. Padval görürsünüz mü? 40 santidan bir atmalar 5-15'dir. 40 santidan bir qoyulub. Plus padvalın bütün hamısının altında gəzib baxmaq da olar. Qrabildə dökülüb, daş, çınqıllı daş da dökülüb. Atmaları yaxşıdır. Atmaların üstündən 8'liydik qoyulub. Çoğunlu pol 8'liydi. Evlə tanış oluruq. Ümumiyyətlə bir mənzərəsinə baxa bilərsiniz. 36 min manata kubçalı həyət evi. Yəni çox keyfiyyətlə işlənilib, beton armatur 16'lıqla. Yuxarıya da, evin yuxarısına da kəmər verilib. Onun da videosu var. Betonun verilməsinin də videosu var. Necə dikilib. Çox keyfiyyətlə dikilib. Sənədi də var, kubçası var. Pəncərəsi kareç sinividir. Baxa bilərsiniz. Çox gözəl bir işlənilib, qabaqdan çıxarılıb. Suyu da çıxarılıb. Baxın, görün. Maşallah görürsünüz, suyuna qəşəng gəlir bura. Evlə tanış oluruq, girik evə. Birinci otaq studiya zal. Studiya zaldır, baxa bilərsiniz. İri studiya zaldır. Girən kimi kombi xəttləri çəkilib, işıq şiti var, quraşdırılıb, görürsünüz mü? Bura studiya zal gedir. Görə bilərsiniz. İndi bura kuxuna üçün nəzərdə tutulub. Xəttləri hamısı çəkilib. Qaz xətti. Görürsünüz mü? Kuxunaya qədər gətirilib. Bu da plusdur, turba bahadır. 2 manat dövünüz bilirsiniz. Bura studiya zaldır. Baxa bilərsiniz. İndi qardaşlar, xanımlar və cənablar bir otağa daxil oluruq. Universal Əmlak kanalımızı bəyənin. Abunə olun ki, belə ucuz evlərlə sizi tanış edeyim. Ev bu bir otaqdır. Buranı spanli kimi istifadə eləmək də olar. İri otaqdır. Baxa bilərsiniz. Aboylar xüsusa boylardır. Baxın, təkcə götürməyən aboylardır. Polun atmaları 40 santidan bir, üstündən də 10'luq deyəsə. 10'luq şey verilib, dik verilib. Çox keyfiyyətlə işlənilib. Qapı da gözəl qapıdır. Gözəl seçilib. Baxa bilərsiniz. Bu həyətidir. Həyətinə baxıb. Bu otağın pəncərəsi baxa bilərsiniz. Bu həyətin görünüşüdür. 36 min manata kubçalı ev. Yəni belə ev sarayda yəni, mümkün deyil bu qiymətə tapasınız. Sənədi də yerindədir. Görə bilərsiniz. Baxın. Məhliyə baxa bilərsiniz. Hamısı 2 mərtəbəli evlərdir. Hər tərəfi yaşayışdır. Hər tərəfi. Həyətə baxın. Həyətə tanış ola bilərsiniz. Hələ buradan çay da uzada bilərsiniz. Həyətdə samavar çay içəndə. Keçək hamam tuvaletlə tanış olaq. Hamam tuvalet hər şeyi quraşdırılır. Gir yaşadır. Yəni bəzi evlərdə bu quraşdırılmır. Amma buranın duş sistemi, unitazı, əl üz yuyan çanağı, hətta güzgü də quraşdırılıb da. Bax, su da qoşulub, görürsünüzmü? Su da gəlir. Özür su təzyiqli, maşallah. Yaxşı gəlir. Kafe metlaq görürsünüzmü? Nə qəşəng bəzərilib. Türkiyə istəyirsə salıdır. Keyfiyyətlə işləndir də bir sözlə. Növbəti bir otağa da daxil oluruq. Bu otağa daxil oluruq. Görürsünüzmü? Bu öz həyətinə baxır da. Koridor. Baxın, görürsünüz, nə qəşəng aboy vurulub bura, qəşəng aboy vurulub, baxa bilərsiniz. Kombi xətləri çəkilib, radiator quraşdıra bilərsiniz, bu da pul aparan şeydir. Pol laminatdır, türk laminatıdır, keyfiyyətlə işlənilib, baxa bilərik. Görürsünüz.
görürsünüz mü? Koridora da radiator xətti çəkilir. Burada radiator ata bilərsiniz. 36 min manata bu qiymətə dəyər. Hörmətli dostlar, bax belə də çəklişdə edirəm, baxa bilərsiniz. 36 min manata 1.5 sotun içində kubçalı həyət evidir. İstəyən insanlar, dostlar, cənablar, xanımlar və beylər orada göstərilən nömrə ilə əlaqə saxlasınlar. Yoldaş 36 min manata verilir. Evin tikilmə videosu da var, necə tikilib. Yəni gəlib evin podvalına girib atmalara da baxa bilərlər. Burdan hamamdan padloka yer çıxır. Oradan da girib baxa bilərlər. Yəni ev keyfiyyətlə işlənib. 36 min manata deyir qardaş. Təcili satıldığına görə razılaşma da mümkündür.